Herkese salam. Bildiğiniz kimi Apple bu il karşımıza 4 yeni modeliyle çıkıp, iPhone 12, iPhone 12 mini, 12 Pro ve Pro Max. Bu videomuzda sizinle iPhone 12 ve 12 Pro modellerini icmal edeceğiz. Apple bu dəfə əvvəlki dizaynına geri dönüşü ilə hər kəsin diqqətini çəkdi. Bu dizaynı biz ən son iPhone 5 modelində görmüşdük və çox bəyənirdik. İndi də Apple bu addımı ilə məncə bir çoxlarını sevindirdi. iPhone 12 və 12 Pro kvadratik quruluşlu, çox düz ekranlı, eyni təməl dizaynı paylaşır. Demək olar ki, digər telefonların hər birində ekranla çərçivə arasında qövsvari keçid və kiçik bir sərhəd var. Lakin iPhone 12 belə görünmür, tək bütöv bir hissə kimi görsənir. Apple digər müasir telefonlardan çox fərqli və özünə məxsus hiss yaradır. Qəribədir ki, bu dizayn iPhone 12 seriyasını əslində olduğundan daha qalın göstərir. Hiss etməsəz də 12 Pro iPhone 11 Pro'dan daha incədir. Bu iki möhtəşəm smartfonun dizaynında olan əsas fərq çərçivələrin materialı və kamera sayıdır. iPhone 12 modeli alüminium, 12 Pro modeli isə paslanmaz polad çərçivələrdən istifadə edir. Bu modellərin ekranına şüşə deyə bilmərik. Çünki Apple'ın əvvəlki modellərindən fərqli olaraq bu dəfə ekranda şüşə yerinə Corning tərəfindən hazırlanmış keramik shield adlanan bir örtükdən istifadə edilib. Bu örtük keramika ilə şüşənin hibrididir. Digər materiallardan və ya hər hansı bir şüşədən daha dözümlü olduğunu əminliklə deyə bilərik. Apple iPhone 12 seriyasında əvvəlki modellərdən 4 qat daha çox zərbələrə davamlı olduğunu və eyni cızılma dərəcəsinə sahib olduğunu iddia edir. Zərbələrə davamlı olsa da cızılmalar barədə hələ də tam əmin deyiləm. Arxa tərəfdə isə keçən il olduğu kimi eyni şüşəni görürsüz. Ancaq yeni dizayn telefonun dözümlüyünü daha da artırır. Açığı bu modeli çox bəyənirəm və əldə etməyi də düşünürəm. Lakin bəlkə də ilk smartfonum olacaq ki, örtü istifadə etmək çox kədərləndirir. Çünki rəngi və satin görünüşü insanı çox cəlb eləyir. Smartfona baxmaq olduqca xoşdur. iPhone 12 Pro'nun OLED ekranı 11 Pro'dan daha böyükdür. Dəqiq desək, 6,1 düyümdür. Buna görə də telefon bir qədər hündür görsənir. Ekran isə əksinə, parlaqlıq və piksel sıxlığı baxımından keçən ilki ilə eyni səviyyədədir. Əla görüntü sərgiləyir. Ekran yenilənmə tezliyi 60 Hz qeyd olunub. Bu, hazırda əksər flagman modellərdə belədir. Bəzi smartfonlar hətta 120 Hz ilə də işləyir, lakin əvvəl 120 Hz istifadə etməmişsinizsə, heç bir fərq hiss etməyəcəksiniz. Kadrlar 60 Hz ilə də kifayət qədər axıcı və sürətlidir. Ekranın yuxarı hissəsindəki çərçivələr və notch kamera yeri əvvəlki ilə eyni ölçüdədir. Kameralara baxdıqda ən birinci fərq iPhone 12-də telefoto kamerasının olmamasıdır. Lakin digər kameralar eynidir. Elə isə iPhone 12 Pro üzərindən danışaq. Keçən il dedik ki, iPhone 11 Pro bir smartfonda ən yaxşı kameraya sahibdir. Və bu ildə 12 Pro özünü daha da təkmilləşdirdi. Ancaq bu smartfonların çəkilişində çox böyük fərq görməyəcəksiniz. Təkmilləşdirilmələrin əksəriyyəti nisbətən cüzidir. Lakin fotolara biraz da diqqətlə baxsaz, fərq görə bilərsiniz. Əsas kamera əvvəlkinə nisbətən daha parlaq görüntü verən bir lensə sahibdir. Bu da zəif işıqda çəkiliş etməyə əsasən köməkli edəcək. Fotoşəkillər daha detallı görünür. Şirkətin ümumiyyətlə kamera üzrə ən sevdiyim prinsipi görüntü keyfiyyətini olduğu kimi tam təbii göstərməyə çalışmasıdır. Bunun üçün ağ rəngin balansı və kontrastını avtomatik olaraq tənzimləyən 3-cü nəsil Smart HDR texnologiyasından istifadə olunub. Bu kontrast sayəsində fotolarda olan parlaq hissələri və kölgələri açıq-aydın görəcəksiniz. Telefonda olan kameraların hamısı gecə rejimində çəkiliş edə bilər. Bu çox xoşdur, ancaq gecə çəkilən selfilər üçün ön kamerada da bu rejimin olması xüsusilə sevindiricidir. Telefoto və ultra geniş kameralardansa təklif edirəm ki, gecə çəkilişlərini əsas kamera ilə edəsiniz. Çünki bu smartfonun ən yaxşı kamerasıdır. Yeni iPhone 12 Pro modelləri və ya ən son iPad Pro'da gördüyümüz kamera lenslərinin yanında flash-lə eyni ölçüdə bir qara sensor görəcəksiniz. Bu, LiDAR sensordur. Məsafələri və dərinliyi ölçmək üçün lazerlərdən istifadə edir. AR funksiyasını sevirsinizsə, LiDAR sensorunu da sevəcəksiniz. Çünki bu funksiyanı həmşəkindən daha yaxşı və daha real göstərəcək.
Foto haqqında məlumat verdik. Gəlin biraz da video tərəfinə keçək. Video performansından danışarkən qeyd edək ki, iPhone 12 seriyasında olan digər yeni kamera üstünlüyü Dolby Vision HDR-dır. HDR funksiyası ilə yəqin ki, fotodan artıq tanışsınız. Dolby Vision bir HDR formatıdır. HDR video çəkə bilən bir kamera geniş rəng çeşidləri, parlaq və kölgəli yerlərdə isə daha çox detal göstərir. Dolby Vision videosu HDR-ı dəstəkləyən iPhone 12 seriyasında və iPad-lərdə çox parlaq və rəngarəng görünür. Ümumiyyətlə, iPhone 12 Pro-nun kamerası bazarda ən güclü kameralardan biri olaraq da qalır. Lakin mən Apple-ın ən yaxşı kameralı smartfonunu almaq istəyirəm deyirsinizsə, o zaman iPhone 12 Pro Max-ı gözləyin. Həmin smartfonda da çox maraqlı nüanslar var. iPhone 12 seriyası Apple-dan gözləntimizi tam olaraq doğruldu. Demək olar ki, hər vəziyyətdə balanslaşdırılmış rənglər və əla detallı foto şəkillər təqdim edir. Bu smartfonlar Apple-ın yeni 5 nanometrli chipseti olan A14 Bionic prosesoruna sahibdir və şimşək sürəti ilə işləyir. Elə uzun müddət də ən sürətli smartfon olaraq qalacaq. Hər ikisi 2815 mAh litium-ion bateriyaya malikdir. Komplektdə gördüyünüz kimi adaptor başlığı olmur artıq. Siz adaptoru özünüz əldə edə bilərsiniz. Tez enerji yığmasını istəyirsinizsə, 20 wattlıq adaptor əldə edin ki, 30 dəqiqə ərzində artıq telefonunuz 50% enerji yığmış olsun. Enerji saxlama bacarığı isə normaldır. Yenə də düşünürəm ki, iPhone 12-lərdə bateriyanın ömrü 5G-dən nə qədər istifadə edəcəyimizə görə dəyişəcək. 5G. Çox xoşdur ki, hər yeni iPhone 12 modeli 5G sürətini dəstəkləyir. Yəni, gecikmələrin olmadığı, ən tez köçürmə sürəti və daha geniş imkanlar təqdim edir. Hər bir iPhone 12 Smart Data Mod ilə olduğunuz yerə əsasən 4G və 5G arasında avtomatik tənzimlənir. Amma açıq sözlü olsaq, hələ ki 5G ölkəmizdə bir çox yerlərdə yoxdur. Bunu nəzərə aldıqda müəyyən ərazilərdə ancaq istifadə edə biləcəksiniz. Bugün biz sizlə iPhone 12 və 12 Pro modellərini icmal etdik. Gələn videolarda görüşənədək. Hələlik!